Salam, xoş gördük hər birinizi. Bu günlərim yayın və qışın ən sevilən, ən dadlı və ən vitaminli turşularından olan pərpəteyin turşusu hazırlayıram. Hazırlamaq üçün gördüyünüz bu qaydada pərpətənləri yığıb yaxşı-yaxşı suyun içərisində dəfələrlə yuyub təmizlədikdən sonra doğrayacağım. Pərpətenləri yuyub bitirdikdən sonra suyun çəkilməyini gözlərim. Bu müddət ərzində dəfnə yarpağı yığmağa başlayıram. Turşumuzun içərisinə gedən dəfnə yarpağı, sarımsaq, qayavari duz, yəni yodsuz turşu üçün olan duzlardan istifadə edəcəm. Sirkə və qaynar sudan istifadə edərək turşumuzu hazırlamağa başlayacağım. Pərpətenləri suyu çəkildikdən sonra gördüyünüz bu qaydada 3-4 hissəyə bıçaqla bölərək doğramağa başlayıram. Pərpətenləri doğrayıb bir kənarda gözlədirəm və bançalarımı sterilizə edib hər bançanın içərisinə 2 diş sarımsaq, 5-6 ədəd dənəvari istiot, 2 ədəd də dəfnə yarpağı əlavə edib doğradığım pərpətenləri bançalara sıx şəkildə yığmağa başlayıram. Pərpətenlərimi bançalara sıx şəkildə yığıb bitirdikdən sonra hər bançanın içərisinə içi dolu 1 yarım çay qaşığı duz əlavə edirəm və daha sonra isə gördüyünüz kimi özüm hazırladığım üzüm sirkəsi, 1 dolu armud stəkan, biraz da yarım hissəsindən əlavə edərək üzüm sirkəsi əlavə edirəm hər bançanın içərisinə. Daha sonra isə qaynar suyu əlavə edərək qapaqlarını kip şəkildə bağlayacağam. Sirkəni əlavə edib bitirdikdən sonra dərhal qaynar su əlavə edirəm hər bançaya. Qaynar su əlavə etdikdən sonra qaşıqla üzərindən pərpətenlərini basıram ki, suyun içərisinə hamısı yerləşsin, tam dibə otursun. Artıq qalan hissələrə də, yəni boşluq yaranan hissəyə yenidən pərpəten əlavə etmək olar. Gördüyünüz kimi mən çox dolu şəkildə yığdığım üçün çox ehtiyac olmadı. Qapaqlarını kip şəkildə bağladıkdan sonra gördüyünüz bu qaydada saxlayıram. 10 gün sonra isə açıb istifadə edə bilərsiniz. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm və mənə dəstək olmamısınızsa, dəstək olmaq üçün kanalıma abunə olub, videolarımı sonradan izləyib, bəyənmisinizsə bəyənmə butonuna toxunaraq like edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik sağ olun.